Bakının Xəzər rayonu ərazisində avtomobil yanıb, hadisə aeroport şosesində Milli Aviasiya Akademiyasının yaxınlığında baş verib. 10PP222 dövlət nömrə nişanlı Mercedes Garenwagen markalı avtomobil hərəkətdə olarkən anidən yanmağa başlayıb. Dərhal Əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin briqadası cəlb edilib. Avtomobilin salon və mühərrik hissəsi yanıb, qalan hissəsi isə yanğın söndürmə briqadası tərəfindən söndürülüb. Yanğının hansı səbəbdən baş verməsi araşdırılır.